İmtahana bəzən iştirakçılar üzərlərində xüsusi kəsici, deşici, yandırıcı alətlər də gətirirlər. 2025-ci ildə 75 ədəd mobil telefon, xüsusi vasitələr aşkar elədiyi imtahanlarda öncədən yerləşdiriblər, xüsusi ötürücü qurğudur, kəmərin içərisində onu keçirməyə cəhd ediblər. Telefonlar, elektron saatlar, simsiz qulaqlıqlar, hətta kağız parçaları və yazılı notlar. Qulağa və gözə nə qədər qəribə gəlsə də bunlar müxtəlif dövrlərdə imtahanlarda iştirak edənlərdən toplanan qadağan olunmuş əşyalardır. İmtahanlarda uğur qazanmaq istəyi ilə köməkçi vasitələr və ya loru dildə desək, şparqalkaların yardımına sığınanlar bu cür qanunsuz yollara başvurur. Lakin alternativ yolların sayı artdıqca qaydalar və yoxlama sisteminin dəqiqliyi də gücləndirilir. Çünki qaydaların pozulması yalnız bir nəfərin deyil, bütün iştirakçıların hüquqlarına zərər vurur. 2025-ci ildə 75 ədəd mobil telefon, ötürücü qurğu və müxtəlif ötürücü təyinatlı xüsusi vasitələr aşkar elədiyi imtahanlarda və həmin vasitələr aşkarlandı, abituriyentlərin və yaxud da imtahan iştirakçılarının nəticələri ləğv olundu və bəzilərinin elan olunmadı və həmin götürülmüş vasitələr də araşdırılmaq üçün müəyyən dövlət orqanlarına təhvil verildi. Girişdə əsasən binaya gətirilməsi qadağan olunan zidd vasitələrin qarşısı alınır. Amma burada etiraf eləmək lazımdır ki, çox kütləvi prosesdir və eyni anda binaya təxminən 300-400 nəfər iştirakçı daxil olur və iştirakçılar da çox təəssüf olsun ki, onlar üçün əvvəldən müəyyən olunmuş buraxılış vərəqələrində qeyd olunan imtahana gəlmə vaxtında binaya gəlmirlər. Onların bir qismi çox gecişirlər və imtahanın sonunda gəlirlər, sıxlıq yaradırlar və bu süni sıxlıq səbəbi ilə də onlar imtahan yoxlaması zamanı, buraxılış rejimi zamanı hər hansı öncədən üstlərində xüsusi peşəkarlıqla gizlətmiş bir vasitəni keçirməyə cəhd edə bilirlər. Amma oradan keçsələr belə biz yuxarıda imtahan zalında yoxlama zamanı bunların qarşısını alırıq. Müsahibimiz masanın üzərindəki əşyaları bir-bir göstərir. İlk baxışda hər şey o qədər adi görünür ki, amma yaxından baxanda mənzərə dəyişir. Burada da baxsaz yaxından görərsiniz ki, hansı ki üzərlərində kamera yerləşdirilmiş qələmlərdir, hətta sadə saatın içərisinə öncədən hazırlanmaqla xüsusi sarğı yerləşdirilib. Bu sadə saatı, biz sadə saatları buraxırıq imtahan binasına. Yalnız smart tipli ağıllı saatlar buraxılmır. Amma hətta burada onu bilərək kurslar üsulundan hazırlayıblar və yerləşdiriblər. Xüsusi ötürücü qurğulardır, smart saatlardır ki, onların qublarını çıxardırlar və daha rahat gizlətmək olur deyə gətirirlər. Kiçik ölçülü telefonlar da olaraq xüsusi sarğılar hazırlayırlar. Kurslar üsulla bunu telefon ustalarının yanında hazırladırlar. Burada bu kəmərin içərisinə öncədən yerləşdiriblər, xüsusi ötürücü qurğudur, kəmərin içərisində onu keçirməyə cəhd ediblər. Yəni kəsici, deşici alətlərdir. Bunlar yalnız bir nümunəsidir, xırda bir nümunəsidir ki, iştirakçılar bunları öz üzərlərində gətirib və imtahan binasına keçirməyə cəhd edirlər. İmtahana bəzən iştirakçılar üzərlərində xüsusi kəsici, deşici, yandırıcı alətlər də gətirirlər və çox sərt bıçaqlar üzərlərində aşkar olunur, hər hansı bir başqa kəsici alətlər aşkar olunur ki, bunlar da həm imtahan təhlükəsizliyi, həm ümumilikdə imtahan binasında olan bütün iştirakçıların təhlükəsizliyi üçün çox böyük təhdiddir. Biz bu il 2025-ci ildə ali məktəblərə qəbul imtahanında aşkarladığımız ötürücü qurğu kompleksi var idi ki, onların üzərində düymə tipli kamera var idi, hansı ki, onlar düymə tipli kamera ilə imtahan suallarının görüntüsünü qarşı tərəfə ötürmək istəyirdilər. Ondan başqa xüsusi internet təmin edən cihaz var idi. Bundan başqa qulaq içi heç bir halda baxdıqda görünməyən xırda tipli qulaqcıq var idi və plastik karta oxşar, elə burada da nümunədə də göstərək, plastik karta oxşar xüsusi ötürücü mobil cihaz var idi. Bunların üzərində heç bir düymə olmur, yalnız bu nömrəni bilən insanlar bu nömrəni yığırlar və avtomatik olaraq xırda qulaqcıq vasitəsilə
əlaqə yaradırlar və imtahan materiallarını qarşı tərəfə ötürməyə cəhd edirlər. Və onların ayaqqabılarının içərisində xüsusi gizlədilməklə bu qurğular aşkar olundu və araşdırma üçün götürüldü. O ayaqqabının içərisinə də onlar öncədən sərt plastikdən hazırlanmış içliklər hazırladıblar. Müəyyən bundan ötürü pinəçilərə gediblər və onu hazırladıblar. Onun içərisində əlavə boşluq qatı yaradıblar və bütün qurğuları qulaqçıq daxil olmaqla onun içərisində gizlətməyə cəhd ediblər. Bu əşyaların tapılması təbii ki, qanunsuzluq və qeyri-etik davranışları önləmək məqsədini güdür. Lakin ən önəmlisi hər kəsin bu cür hallara qarşı daha diqqətli olması və imtahanın şəffaf, hər kəs üçün bərabər şəraitdə keçməsi üçün üzərinə düşən məsuliyyəti dərk etməsidir. Elə mən fürsətdən istifadə edib onu da demək istəyirəm bütün iştirakçılara, həm ali məktəblərə qəbul imtahanı olsun, buraxılış imtahanları, magistratura, doktorantura, bundan başqa da bizim Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən bütün növ dövlət qulluğuna qəbul imtahanı olsun, müxtəlif sifarişli imtahanlar olsun. Orada iştirak edən bütün iştirakçılar bilməlidirlər ki, Dövlət İmtahan Mərkəzi onların biliyinin şəffaf nümayiş etdirmələri üçün bütün obyektiv şəraiti yaradır. Orada yeganə qalır ki, onlar gəlsinlər, onlar üçün yaradılmış o imtahan şəraitində öz biliklərini normal şəkildə müşahidə etdirsinlər və heç bir şəkildə, heç bir formada başqa zidd vasitələrə əl atmasınlar. İmtahan zalına girərkən həyəcanın yükü ağır olsa da, uğura gedən yeganə çıxış zəhmət olmalıdır. Unutmaq olmaz ki, imtahan yalnız nəticə deyil, eyni zamanda insanın məsuliyyətini, iradəsini nümayiş etdirən bir sınaqdır. Bu sınaqdan üzaq çıxmağın yolu isə yalnız hazırlıq və vicdanlı mübarizədən keçir.